Salam aleykum. Haradayam? Hökməli məktəbinə yaxın yerdəyəm. Xodsan binalarına gedəndə yola çox yaxın məsafədə. Bir dənə 2 mərtəbə tipli ev çıxıb. Qiyməti neçədir? Qiyməti 36 min manatdır. Kanalizasiya mərkəzi, qaz su işi hamısı var. Baxın, yuxarısını qəşə stop şurlarla düzəldib. Qiymətinə görə yaxşı variantdır. 6 qarazlı, bir dənə qoşadaşdır. Bir dənə tanışılaq. Bura tamam, sanuz evidir. Tam təmirdir. Buradan gəldi, bir dənə də burada yataq otağımızdır. Bunun ölçüsü normaldır. 2 otağı buradadır, bir otaq aşağıdadır. Düzdə qaracı var aşağıda. Gəldi, bir dənə də burada mətbəxtimiz var. Oradan tanış olaq. Baxın, mətbəxtidir. Ölçüsü normaldır. Birinci mərtəbədə tanış olaq. Baxın, buradan gəldi kürsülüdür. Haradasa bir 11-12 daş kürsülüdür. Buradan gəldi, baxın, bir dənə burada qaracımızdır. Maşın gəldi, promo girdi qaraca. Yəni, biraz zal kimi də eləyə bilərsən. Baxın, manat betonla tikilib, kurqova qoşadaşdır. Plus aşağıda da bir dənə otaqdır. Qaranlıqda bura düşməyəcək çox yaxşı. Bir dənə burada hamam salonuz elidir. 2 mərtəbə kimi də istifadə eləyə bilərsən. Üstü də paket kimi düzəlib. Yaxın 6 qarajındır. Qapısı da var. Qiymətinə görə normaldır, yer də normaldır. Məktəbə baxsanız yanındadır. Baxın, üzdən görünüşü budur, 6 qarajındır.